son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ağdamın düşmən işğaldan azad edilməsi ilə birlikdə milli qəhrəman Allahverdi Bağırovun məzarı da azadlığa qovuşub. Bununla bağlı video və foto sosial şəbəkələrdə paylaşılıb. Əskərlərimiz milli qəhrəmanın məzarını Azərbaycan dövləti bayrağı ilə örtüb və ətrafına çiçəklər düzüblər. Ağsu rayon icra hakimiyyətinin başçısı Vahid Tağıyev bugün dünyasını dəyişib. Mətbuat.az xəbər verir ki, Vahid Tağıyev bir müddət öncə yeni növ koronavirus infeksiyasına yoluxmuşdu və bununla bağlı müalicə alırdı. Qeyd edək ki, Vahid Tağıyev ötən il Prezident İlham Əliyevin imzaladığı sərəncamla Ağsu rayon icra hakimiyyətinin başçısı təyin edilib. Ermənistanda itkin düşen ve ölmüş əsgərlərin yaxınları Başnazir Nikol Paşinyanın avtomobil kortejinin karşısını kəsiblər. Oxu24.com xəbər verir ki, bu barədə Mediaport Telegram kanalı məlumat yayıb. Bildirilib ki, onlar Paşinyandan itkilərlə bağlı cavab verməsini tələb ediblər. O isə saymamazlıq edərək xidməti avtomobilindən enməyib. Polis soruş tətbiq edərək aksiya iştirakçılarını kortejin karşısından uzaqlaşdırıb. Kəlbəcərin Sod Qızıl Mədəni ərazisində mübahisəli vəziyyət yaranıb. Yeni Sabah.az xəbər verir ki, bu barədə Ermənistan mətbuatı yazıb. Azərbaycan ilə Ermənistan arasında sərhəd delimitasiya edilmədiyindən burada Sod Qızıl Yatağı ərazisində ermənilər təxribata əl atıblar. Bir sıra erməni Telegram kanallarında Azərbaycan həbçilərinin əraziyə gələrək Qızıl Mədəninin boşaldılmasını tələb etdiyini yazır. Erməni tərəfi bu ərazinin onlara aid olduğunu iddia edir. Mədəndə işləyən işçilər hazırda danışıqların aparıldığını və danışıqlarda Ermənistan hökuməti nümayəndələrinin də iştirak etdiyini qeyd edirlər. Rusiyanın RBK telekanalında Xankəndinə geri qayıdan qaçqınlarla bağlı reportaj hazırlanıb. Konkret nöqtəsi xəbər verir ki, reportajda Xankəndi sakinlərinin müharibənin nəticələrindən narazı qalan müsahibələri verilib. Məsələn, Xankəndi sakini Mariotta Osipyan bildirib ki, biz 26 ildir bu torpaqlarda məğrur gəzirdik. Azərbaycanlılar bütün torpaqlarımızı əlimizdən aldılar. İndi isə vəziyyət başqadır. Azərbaycanlılar bütün rayonları əlimizdən alıblar. Buna görə özümüzü çox pis hiss edirik. Sevan Petrosyan isə deyir ki, çox ağrılı hisslər keçirir. Bu 30 il ərzində müstəqil ölkədə yaşayırdıq. Doğrudur, dünya Dağlıq Qarabağı dövlət kimi tanımırdı. Amma yenə də müstəqil ölkənin vətəndaşları idik. Alvat Barxudyan isə başqa məqamlar yandırır. Özümüz üçün uzun illərdir təhlükəsizlik zolağı yaratmışdıq. Biz elə bilirdik ki, müharibə heç vaxt olmayacaq. Ancaq indi sülh oldu. Əlbəttə sülhdən məmnunuq. Çünki çox insanlar ölürdü. Amma biz öz təhlükəsizliyimizi itirdik. Çox heyif. Belarusun Belavia avia şirkəti dekabrın 4-dən etibarən Minsk-Bakı istiqamətində birbaşa avia reysləri bərpa edir. Redaktor.az xəbər verir ki, şirkətdən verilən məlumata görə uçuşlar həftədə 4 dəfə, çərşənbə axşamı, cümə, şənbə və bazar günləri həyata keçiriləcək. Vurğulanır ki, təyyarə Bakıdan saat 04:15-də qalxacaq, 06:50-də isə Minskə çatacaq. Ermənistanda müqavilə ilə xidmət edən Rusiya hərbçisinin meydi hərbi xidmətdən kənarda tapılıb. Redaktor.az xəbər verir ki, məlumatı Rusiya Cənub Hərbi Dairəsinin mətbuat xidməti yayıb. Qeyd olunub ki, Rusiya Cənub Hərbi Dairənin hərbi bazasının komendantlıq komissiyası Ermənistandakı hüquq mühafizə orqanları ilə birlikdə müqavilə ilə xidmət edən hərbi qulluqçunun ölümü ilə bağlı araşdırma aparır. Hərbçinin cəsədi həmkarı tərəfindən hərbi hissə ərazisindən kənarda, yaşayış yerində aşkarlanıb. Əsgərin cəsədində zorakılıq əlamətləri tapılmayıb. Hazırda hadisənin baş vermə şəraiti müəyyənləşdirilir. Çox səhv etdiyimizə inanırıq, lakin o qədər də deyil. Bütün hökuməti istifaya göndərəcək qədər səhv etməmişik.
Konkret Nöqtəz xəbər verir ki, bunu Ermənistan parlamentinin hakim mənim adımın fraksiyasının üzvü Babken Tünyan deyib. Məsələn, iqtisadi sektorun uğursuz olduğunu deyə bilmərik, çünki bu sahədəki çətinliklər koronavirustan, sonra da hərbi vəziyyətdən qaynaqlanır. Yəni, burada force major hallarla qarşılaşırıq, Tünyan bildirib. Babken Tünyan Azərbaycanla imzalanan sənədin baş nazir Nikol Paşinyan və bütün komandasının istifası üçün yetərli səbəb olub-olmamağı barədə suala cavabında bildirib ki, Ermənistan ordusu silahlanmada Azərbaycandan 25 il geridə qalır. Vətən müharibəsində darmadağın olan və hərbi kapitulyasiyaya imza atan Ermənistan rəhbərliyi üçlü bəyanata zidd siyasi açıqlamalar verməyə başlayıb. Axar Nöqtəz xəbər verir ki, Ermənistan parlamentinin 10 noyabr gecəsi aksiya iştirakçılarının ölümcül halda döyüb küçənin ortasında buraxdığı spikeri Ararat Mirzoyan Facebook üzərindən Fransa senatına təşəkkür edib. O bildirib ki, Dağlıq Qarabağ konfliktinin son həlli Fransa və digər Minsk qrupu həmsədri ölkələrinin birgə gücü ilə mümkündür. Fransa senatının rəhbəri Gérard Larcher məktubunda qeyd edib ki, yalnız Artsaxın tanınması və erməni kəndlərinin qaytarılması ilə uzun müddətli sülh mümkündür. Qeyd edək ki, bu, Fransa senatının keçmiş qondarma Dağlıq Qarabağ Respublikasının tanınması barədə tövsiyə xarakterli qətnaməsindən sonra Ermənistanın 10 noyabrda imzalanan üçlü bəyanatın mahiyyətinə tamamilə zidd olan yeni mövqedir. Üçlü bəyanatda keçmiş və qondarma Dağlıq Qarabağ Respublikası ilə bağlı heç bir status nəzərdə tutulmur. Danışıqlarda hər hansı status müzakirəsi üçün də maddə yoxdur və Azərbaycan Prezidenti İlham Əliyev heç bir status verilməyəcəyini də rəsmən elan edib. Eyni zamanda Rusiya tərəfi də rəsmi açıqlama yayaraq bəyanatda hər hansı statusun nəzərdə tutulmadığını elan etdi. Buna baxmayaraq, Ermənistan rəsmisinin bu cür açıqlama yayması faktiki olaraq bəyanata qarşı çıxmaqdır. Xatırladaq ki, bəyanata Rusiyanın zəmanət verdiyini qeyd edən Rusiya lideri Vladimir Putin də Dağlıq Qarabağın hər zaman Azərbaycanın tərkib hissəsi olduğunu bildirməklə yanaşı, bu bəyanatdan çıxmağa cəhdin Ermənistan üçün intihar olacağı barədə xəbərdarlıq etmişdir. Ermənistan Müdafiə Nazirliyi Kəlbəcərdəki Zod Qızıl Yatağı ətrafında baş verənlərlə bağlı aydınlıq gətirib. Azərbaycan, Rusiya və Ermənistan silahlı qüvvələrinin nümayəndələri Azərbaycan-Ermənistan sərhədində xüsusi vasitələrdən istifadə etməklə demarkasiya işlərinə başlayıblar. Milli Nöqtəz APA istinadən xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, bir qədər əvvəl sosial şəbəkələrdə işğaldan azad olunmuş Kəlbəcər rayonuna daxil olan Azərbaycan hərbçilərinin erməni hərbçiləri ilə üz-üzə gəlməsi barədə video görüntülər yerləşdirilib. Qeyd edilib ki, Qızıl Yatağı ərazisinə gələn Azərbaycan hərbçiləri ermənilərdən oranı tərk etmələrini tələb ediblər. Ancaq sonradan Ermənistan Müdafiə Nazirliyi bu məlumatı təkzib edib. Müdafiə Nazirliyi demarkasiya işlərinin bir hissəsinin Zod Qızıl mədəninin ərazisində aparıldığını qeyd edib. Bu və ya digər hissəsində sərhədlərin tam və dəqiq şəkildə demarkasiyası, sərhədin bu və ya digər hissəsində olan iddialarla bağlı mübahisələrin və mümkün təxribatların aradan qaldırılması baxımından son dərəcə vacibdir. Nazirliyin məlumatında belə deyilir. Demarkasiya işlərindən sonra Azərbaycan və Ermənistan silahlı qüvvələri xidmət aparacaqları öz hərbi bazalarını müəyyən olunmuş sərhədlərdə yerləşdirəcəklər. Nazirlik xatırladıb ki, sərhədlər demarkasiya olunmazdan əvvəl Ermənistan ərazisindən Azərbaycanın Kəlbəcər rayonuna və əks istiqamətdə hərəkətin dayandırılması üçün müvəqqəti qapılar quraşdırılıb.